kənd təsərrüfatı sahəsində elmi yanaşmanın daha da gücləndirilməsi istiqamətində Kənd Təsərrüfatı Nazirliyi tərəfindən atılan addımlar davam etdirilməkdədir. Həyata keçirilən mühüm tədbirlərdən biri də Göygöl rayonunda regional agrokimya laboratoriyasının yaradılmasıdır. 2 ildən çoxdur fəaliyyət göstərən laboratoriya Gəncə ətrafı 5 rayonu əhatə edir və fermerlərə öz təkliflərini verir. Söhbət torpaqların agrokimyəvi analizlərindən gedir. Bundan əlavə burada tək torpaqların agrokimyəvi analizləri aparılmır, suvarılma suyu və bitki yarpaqlarının da agrokimyəvi analizləri həyata keçirilir. Mütəxəssislər tərəfindən əkiləcək torpaqlarda qida elementlərinin miqdarı, strukturu, mühiti tam analiz edilərək təsərrüfat sahiblərinə çatdırılır. Nəticədə veriləcək mineral gübrələri müddəti və fazı ilə bağlı tam dəqiq məlumatlar verilir. Biz tövsiyə verdik həmin torpaq sahiblərinə. Bu tövsiyədə artıq torpaq sahibi o torpağında hansı elementdən çatmır və hansı kübrədən vermək lazımdır və hansı vaxta vermək lazımdır və hansı dozada vermək lazımdır. Bu haqqında torpaq sahiblərinə biz məlumat veririk və bunun əsasında da torpaq sahibləri torpaqlarında əkin aparır. İlk illərdən fərqli olaraq bugün sözü gedən laboratoriyanın xidmətlərindən istifadə edənlərin də sayında artım var. Yəni bu qurumun xidmətlərindən faydalanan təsərrüfat sahiblərinin sayı hər keçən gün artır. Biz o torpaqda tədqiqat işləri apardıq və şahidi olduq ki, bu torpaqda sulfatlı kübrələrə ehtiyac var. Torpağın mühitində az qələbi var. Yəni, bundan sonra biz o fermerlərə tövsiyə gördük ki, burada sulfatlı kübrələrdən, küçüklü kübrələrdən versin, istifadə etsin və həmin fermer etdi keçən il deyə və 45 sentinədən taxıl yığdı, Samux rayonundaydı. Gəldi bizə öz minnətdarlığını bildirdi ki, sizin tövsiyə uyğun olaraq əkin apardım və yüksək məhsul əldə etdim. Kənd Təsərrüfatı Nazirliyinin xüsusi diqqət mərkəzində olan laboratoriya tam yüksək məhsuldarlığın əldə olunması məqsədi daşıyır. Mütəxəssislər torpağın vəziyyətini təhlil edir, təsərrüfat sahibləri də məhsuldarlıqda itki ilə üzləşmir. İlham Əhmədov, Nazir Quliyev, Səs TV.